55 bu prokurorluk qərar verəndən sonra heç bir cinayət tərkibi yoxdur. Həmin o tarixdən 5 gün sonra məktəb müdürünə ölkə prezidenti tərəfindən fəxri əməkdar müəllim adı verildi. Yəni bu şok bir məlumat oldu ki bu bir növ kriminal şəxsin fəxri ada layiq görülməsi kimi qəbul edildi. Yəni, son nöqtə deyil ki bu qərar qətidir və şikayət verilə bilməz. Yəni qərar istənilən müddətdə ləğv olunub dəyişə bilərdi və istintaq davam edir. Bu sözləri 1979-cu ildən əmək fəaliyyətinə başlayan Ağakərim Kərimov bildirir. O, 1998-ci ildən 2007-ci ilə qədər Səbai rayonu 3 saylı uşaq musiqi məktəbində tar sinifi üzrə müəllim işləmişdir. Ta o vaxta dək ki, 2007-ci ildə məktəb direktoru tərəfindən işdən çıxarılıb. Şikayətçinin sözlərinə görə məktəbin direktoru Mehin Orucova qərəzli şəkildə heç bir əsas olmadan onu işindən azad edib və bu barədə adiyyatı qurumlara və prokurorluğa müraciət etsə də, obyektiv araşdırılmamış və müraciətləri nəticəsiz qalmışdır. 1998-ci ildə Səbai rayonu 3 saylı Cövdət Haçiyev adına 3 saylı uşaq musiqi məktəbində tar sinifi üzrə müəllim işləmişəm. 2007-ci ildə qərəzli şəkildə məktəb müdiri Orucova Məhin Əli qızı tərəfindən qeyri-qanuni şəkildə işdən azad edilmişəm və adiyyəti üzrə müraciətlər eləmişəm məhkəmələrə, Mədəniyyət Nazirliyinə, İdariyə və Maliyyə Nazirliyi, Hesablama Palatası, yəni bu məsələlərlə bağlı müraciətlər eləmişəm. Lakin bu məktəb müdürünün qeyri-qanuni əməlləri barədə nə araşdırma aparılır, nə də mənim işdən çıxarılma məsələm obyektiv şəkildə araşdırılmır. Ağakərim Kərimov deyir ki, işdən çıxarıldıqdan sonra 6 gün ərzində 2 töhmət aldığını və işdən çıxarılma əmrini məhkəmədə öyrənib. Və işdən çıxandan sonra məhkəmədə məlum olub ki, bu adam mənə 6 gün 2 dənə töhmət verib. 6 günə, 10 il işlədiyim bir müəssisədə 6 günə demək 2 oktyabr, 8 oktyabr 2007-ci il tarixdə və bu da mənim işdən çıxarma əmrimdir. Bu əmri də mən məhkəmədə almışam. Burada göstərilir səbəblər ki, mən işə gecikmişəm, iş planını vaxtında yazmamışam. Lakin mənim izahatlarım hani, əgər doğrudan da işə gecikmişəmsə, mən iş planını vaxtında yazmamışamsa. Yəni, bu məsələlər heç biri araşdırılmayıb və örtbaşçı olunub. Yəni, qeyri-qanun, mənə qarşı qanunsuz əməllər. Yəni, məhkəmələri direktor öz tərəfinə asanlıqla çəkə bilib. Şikayətçi işdən çıxarılmağı ilə bağlı heç cürə barışmadığını və yerli instansiyaların məsələyə obyektiv baxmadığına görə xarici təşkilatlara müraciət edəcəyini bildirib. Və yəni ki, məsələlər indiyə qədər belə davam edir. Mən qəbul eləmirəm, yəni belə bir işdən çıxarılmağımı ləkələnmiş kimi özümü hiss edirəm və artıq Azərbaycanda dair müraciət eləmədiyim orqanından qalmayıb. Artıq mən məcburam ki, özüm də ikinci qrup eləyirəm, BMT-yə müraciət edeyim, Amerika Birləşmiş Ştatlarına müraciət edeyim, çünki Azərbaycan devləti əlillərin barəsində konvensiyaya qol çəkib 2008-ci ildə əlillərin hüquqlarının müdafiə olunması, onların yaşayışı, sosial təminatlarının təmin olunması barədə öhdəçilik götürüb və hər iki ildən bir ora üzv olan dövlətlər, yəni bu konvensiya üzv olan dövlətlər orada məruzə ilə çıxış edirlər, hesabatlar verirlər və mən artıq ora müraciət eləməyə hazırlaşıram ki, yəni Azərbaycanda məni eşidən yoxdur. Mən Azərbaycanda 10 ildir lazımsız bir şəxsə çevrilmişəm. Avropa Məhkəməsinə müraciət elədim, lakin Avropa Məhkəməsində də bu məsələyə baxılmadı. Yəni orada qeyd olundu ki, yəni bu qəbul edilən mümkün olmayıb, belə bir cavab verildi. Lakin bu adam qəti şəkildə bildirib ki, mən onu işdən çıxartmışam, hara istəyir şikayət eləsin, mən onu bu məktəbə buraxmayacağım. Demək, bu adam artıq o məktəbi, dövlət məktəbi yox, şəxsi bir obyekti kimi. İstədiyim adamın üzünə qapını aça bilərəm, istədiyim adamın üzünə qapını bağlayıb. Şikayətçi Ağakərim Kərimov sonda işdən çıxarılmağı ilə bağlı Mədəniyyət və Turizm Nazirliyinin verdiyi əmirdən Nazir Əbülfəz Qarayevin xəbəri olmadığını deyərək, işdən çıxarılmasının əsassız olduğunu iddia etdi. Demək, Mədəniyyət və Turizm Nazirliyinin
22-si 6-cı ay 2006-cı il tarixli qərarı ilə, əmri ilə və bu əmrdə baxın, sonda yazılıb Nazir Əbülfəz Qarayev, lakin Nazirin nə imzası var, nə möhürü. Demək, bu əmirdən Nazirin Əbülfəz Qarayevin xəbəri yoxdur.